Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun səyyar laboratoriyaları kənd təsərrüfatı yarmarkalarında və dövlət tədbirlərində təqdim olunan su və qida məhsullarının keyfiyyət və təhlükəsizlik göstəriciləri üzrə müayinələr həyata keçirir. Bu maşın tipli laboratoriyalar beynəlxalq standartlara uyğun fiziki, kimyəvi, mikrobioloji və PCR sınaqlarını aparmaq üçün zəruri cihaz və avadanlıqlarla təchiz olunub. Qida məhsullarında pH göstəricisi ölçülür, balın diastaz ədədi, meyvə və tərəvəzlərdə nitrat miqdarı, ətin təzəliyi müəyyən edilir. Beləliklə, səyyar laboratoriyalar sayəsində kənd təsərrüfatı məhsulları və suyun keyfiyyəti yerində yoxlanılır, vətəndaşlara təhlükəsiz və keyfiyyətli məhsullar təqdim olunur.